tanınmış jurnalist Fuliya Östürk sosial şəbəkələrdə Türkiyəyədən Azərbaycanlı yanğın söndürənlər haqqında xoşa gəlməz ifadələri işlədən həkimin cavabını verib. Azsabah.com publikasına istinadən xəbər verir ki, 44 günlük mübaribətdə Azərbaycanlıların böyük sevgisini qazanan Fuliya Östürk bu barədə aparıcı olduğu verilişdə danışıb. Yanğınlarda təsirli səhnələrə şahid oluruq. Xüsusilə Azərbaycan başda olmaqla Yardıma gələn hər bir ölkəyə təşəkkür edirəm. Hər kəs böyük bir səfərbarlıq içindədir. Dəstəyinizlə bizi o qədər sevindirdiniz ki, Azərbaycan bu atəşi söndürmək üçün ilk siz gəldiniz. Fuliya Öztürk Azərbaycan əskərinin əleyhinə danışan həkimin videosunu görəndə sinirləndiyini deyib. Bunu demədən keçə bilmərəm. Cahilsən, bir qadın çıxıb deyir ki, Azərbaycanlı yanğın söndürənlərin burada nə işi var? Adamlar canı bahasına yanğın söndürməyə gəlir. Boğazıma bıçaq girdi sanki. Tarix bilmirsinizsə, qaynar xəttə zəng vur. Mən sənə tarix dərsi keçərəm. Azərbaycanlıların bizim soydaşlarımız və qardaşlarımızdır.